İndi iş axtaranların diqqəti bizdə olsun. Onlar üçün yeni vasitənin tətbiqinə başlanılıb. Yenilik bundan ibarətdir ki, vətəndaş məşğulluq xidmətinə getmədən elektron qaydada qeydiyyatdan keçməklə öz şəxsi kabinetini yarada biləcək. Portal eyni zamanda işə götürənlər üçün əlverişli vasitə olacaq. Ətraflı Asimanın süjetində. İş axtaran və işsiz şəxslər elektron hökumət portalı vasitəsilə öz şəxsi kabinetlərini yarada biləcəklər. Portalda qeydiyyatdan keçən hər bir şəxsə 5 iş günü ərzində peşəsinə, bacarığına uyğun iş yerləri təklif olunacaq. Qeydiyyat prosesinə gəlincə... Müraciət ərizə bölməsi var. Həmin bölmədə bir özünə bir ərizə formalaşdırır. Həmin məşğulluq alt sistemində vətəndaşın artıq bütün məlumatları olur. Əvvəldən digər elektron resurslardan vətəndaşın bütün məlumatları demək olar ki, transfer edilir və vətəndaş digər hissələrdə özü doldurmaqla müraciətini tamamlanmış olur. Məşğulluq alt sistemi vətəndaşın müraciətini qəbul etdikdən sonra onun qeyd elədiyi nömrəyə iş axtaran kimi qeydiyyata düşməsi barədə SMS göndərilir. Qeydiyyatdan dərhal sonra vətəndaşın bacarığına uyğun iş təklif olunur. Bu iş şəxsin istəyinə uyğun gəlmirsə, o portalda işsiz olaraq qeyd alınır. Nəticədə vətəndaş aktiv məşğulluq xidmətlərindən yararlanaraq bir sıra kurslarda, əmək yarmarkalarında, kariyerə sərgilərində iştirak etmək hüququ qazanır. Bundan başqa həmin şəxs işsizlikdən sığorta ödəniş ala bilir. Bu artıq qanunla tənzimlənir. Yəni, əgər vətəndaş işdən azad olunubsa, ştat ləğv olunubsa, vətəndaşın 3 ildən az olmayaraq sığorta stajı varsa və işsiz kimi qeydiyyata düşmək hüququ varsa, o işsizlikdən sığorta ödənişi ala bilər. Bir tərəfdən işsizlərin sayını məyənləşdirmək mümkün olsun. Eyni zamanda qeydiyyatdan keçməklə potensial iş yerlərinə müraciət imkanı qazansın. Yeni qeydiyyat mexanizmi yaradılması imkan verəcək ki, iş yerini itirən vətəndaşlarımız qeydiyyatdan keçməklə həm sosial ödənişə əldə edə bilsinlər. Çünki bu nəsə etibar onların iş tapanadakı sosial ödənişdən istifadə imkanları deməkdir və onların bu əslində iş yerini itirmiş vətəndaşlarımızın sığortadan istifadə imkanlarının yaradılması deməkdir. Nəzər almaq lazımdır ki, elektron baza işə götürənlər üçün də açıqdır və bu da işini itirmiş vətəndaşın daha qısa zamanda işlə təmin edilməsinə imkan verir. Asiman Aslanova, Gündüz Vaqifoğlu, Həmid Əhmədli, ARB Xəbər.